Bismillahirrahmanirrahim. Xanvada ayı Mir Hüseyin Hüseyni, ayı Mir Hüseyni əxəvisi, Aliyə xanım zəndadaşı, Həsəna Amirinin oğlu, ayı Həsənanın uşaqlarıdır ki, Amirin nəvəsi olur, o da qız nəvəsi olur. Amiri, Amir Hüseyinə görə indi nə mənə sözüm var, buyur cünan. Salam deyirsin, Amir Hüseyin var da sözüm var ki, mən indi 32 ildir yola baxıram. Amir Hüseyin demir, xəbər tutmamışam. İndi 32 ildir yola baxıram. Dedem sənin dıqqını gətdi, qardaş. Nənəm sənin dıqqını gətdi, ikisi də aradan getdilər. Elə hər yer, iki nəfə bir yerdə danışır, deyirəm mənə sözüm danışırlar, Amir Hüseyinə xəbər başlayır. O dədəyə sənə toq-toq xaric edirəm, hər hardasan. Zindəsən, kümək telefon deyəcəyim. Laqqa mənə bir zəhbur, adres yolla, mən gəlim, yaxından sənin bir şey görüm, qozalmışam, sən də qozalmışsan. Gəlim, sənin yaxından bir görüm, ürəyin saçını tapdın, bazıların sənin 5 bazın var, bazıların yola baxırlar. 5-i də ağızlar çəkir, Nəzbə bazın, Rüqəyə bazın, Vəsli bazın, Məsumə bazın, 5 bazın var, bilməm qalmışam. Gecə günüz arıza çəkildər sənə, hazırlanım çəkildər, çəkildən, dədəmiz getdi, nənəmiz getdi. Umudumuz bir sənsən, sən də bizi atıb gedibsən. Laqəl məhəbbət elə, cəhər haradasın, cəhər, vitamazsa. Gəcindən, ya mən gəlim cəhərimi yaxından görüm. Adam, budur olmaz ki, indi sən dinləndi. Ərəq, mən ərəq deyil, əvvəl ərəqdadın, gəldik ərəqə çıxdıq, bizi qoymadılar, biz səni görənmədik. İndi də deyilə gelibsin, ben hansı xarada dövətdəsən. Ben bilməm sən haradasən, nə gəlin, nə sənə tapın. Amir sən inşallah ki, bu sənin ələn çatar. Asiyyət gil, dövləti albanı ki, siz indi orada əsiri, firqeyi, rəcəbisiniz. Asiyyət gil, tumar imzaladılar. Mütəəssifanə, Məsud Rəcəvi, Pəst və Məriyəm bunlara qəhdilər terrorist adı qoydular. Fəqət bunu bülcünən ki, bunlar terrorist dərlər. Terrorist həmən Fergey Rəcəvidir ki, sizi və sən tanı iyit cəvanları apardılar orada, tutdular, əsir elədilər, çoxuzu öldürdülər. Bunları da küllən çeşmintizər qoydular. Asiyyət. Asiyyidin şumarı telefonu 0914-946-3267-dir. Ben de kürəkəniyəm, imkanı olsa bunlarla bir təmas tutasan. Şayet, bəlkə bir ümid ola Asiyyid gelindi neçə ildilər mən ki bunlarla familiyəm. Fəqət elə gün olmaz, mən gələm burada evləndə narahatdılar, həmişə sizi deyirlər. Sənin yaxçılıqlarından deyirlər, sənin iyiddiğin deyirlər. Xaşən, əgər bu danışıq sənin qulağın yetirsə ya görsən, hətmən bunların bir təmas tutunan. Təşəkkür edirəm, məmnun, xudafiz.